Ben de aşağıdaydım, bizi yemeği yemeye çıkartmışlar. Dünenki o uşaklar içinde olan uşağı gördük. Üstün başı toz içinde, kahişeler 2-5 dakika göre. Yanımdaki benim asmam var diye beni çıktı götürmediler. Yanımdaki kızı çağırdılar ki gel onunla görüştüreceğiz seni. Zorla kolumdan tutup Reşat Kalı yere saldılar. O kız da benim en yakın padrugamdı. Ürek hastasıydı. Ona sabah bir günde sonra bunlar mesuliyet taşımır. Niye beni içeri almalar? Bayağıdan kışkırtıp bağırsalarım çünkü benim asmam var. Ona kadar cesaret edebilirler. Hayır ederim, bunu yayın bu ses. Bilmiyorum neyiniz size eriyin. Ama kahiş ediyorum, bu işe biraz sarsınlar hoca. Beni olmaz. Bu zorla kızı kolundan tutup aparmak olur kız diye o. Türkiye'de günlerdir gözleyen ve daha sonra Naxçıvan Muxtar Respublikasına keçən 150'den çox tələbəni Şərur rayonu Arpaçayda yerleşen hərbi hissədə karantina alıblar. Tələbələr oradakı vəziyyətdən şikayət etdiyi və videolar çəkib sosial şəbəkələrdə paylaşdığı üçün işkəncəyə məruz qaldıqlarını bildirirlər. İctimai fəal Rüstəm İsmail Bəylinin yaydığı məlumata görə, həmin tələbələr daxili qoşunların hərbi hissəsində saxlanılır və şəraitə etiraz etdiklərinə görə döyülüblər. Tələbələrdən Ümid adlı biri isə bununla bağlı video çəkib yaydığına görə zirzəmiyə salınıb və dəyənəklə döyülüb. Rüstəm İsmail Bəyli yazır ki, döyülən tələbə ancaq qusandan sonra işkəncə dayanıb. Biz deyilik, biz vətəndaşıq. Biz deyilik, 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 vətəndaşıq. Videolarımızı vaxtında izləmək üçün kanalımıza abunə olmağı unutmayın.